Aziz dostlar, bu il hem de bizim görkemli yazışımız Azize Cefarzade'nin 100 illik yübileyi qeyd olunur ülkemizde. Ve ümumiyyətlə yazıçıların fəaliyyətinə, yazıçıların yaradıcılığına bu ilgin şəkildə yer ayrıldı. Nizami Gəncəbinin nizami ilə çərçivəsində çox işlər görüldü. Eləcə də bax elə çox elə uzaq keçmişə getmədən Əzizə Cəfərzadənin 100 illiyi bu Milli Elmlər Akademiyasının Mərkəzi Kitabxanasında təşkil olunan tədbirlərdir. Sərgidən söhbət gedir. Bu sərgidə Əzizə Cəfərzadənin kitabları nümayiş olunur. Onu da vurulamaq istəyirdik ki, bu sözü gedən yazışımızın yaradıcılığı ilə daha yaxından tanış olmaq istəyən oxucular elə həmin sərgidə iştirak edə bilərlər. Vaxt var, yanvarın 15-nə kimi bu sərgidə yazışının kitabları ilə tanış olmaq mümkündür. Giriş də ödənişsizdir. Xalq yazışısı, şöhrət ordenli görkəmli ədəbiyyatşünas, filologiya elmləri doktoru, professor, Yazıçılar Birliyinin üzvü Əzizə Cəfərzadənin 100 illik yubileyi qeyd olunur. Bu münasibətlə Milli Elmlər Akademiyasının Mərkəzi Elmi Kitabxanasında sərgi təşkil olunub. Kitabxananın sərgi salonunda ictimai xadimin zəngin yaradıcılığını özündə əks etdirən nəşrlər sərgilənir. Burada 35-dən artıq kitab, qəzet materialı, jurnal nümayiş etdirilir. Onlayn formada da təqdim olunacaq. Bütün oxucular gəlib sərgi salonunda Əzizə Cəfərzadənin 100 adlı sərgisi ilə tanış ola bilərlər, yəni burada oxuya bilərlər. Ədibin 81 illik ömrü boyu yazıb yaratdığı əsərləri də sərgidə nümayiş etdirilir. Nəşrlər Azərbaycan və Rus dillərindədir. Əzizə Cəfərzadənin 100 illik yubileyinə həsr olunmuş sərgidə onun haqqında qəzet və məqalələr toplanmışdı. Həmçinin 2021-ci ildə dərc olunmuş seçilmiş əsərləri kitabı vardır ki, bu kitablar 12 cilddən ibarətdir. Kitabxanamız səhər saat 10-dan axşam saat 22:00-a qədər fəaliyyət göstərir. Həmin müddət ərzində oxucularımız sərgi salonuna yaxınlaşaraq yeni təşkil etdiyimiz Əzizə Cəfərzadə 100 sərgisi ilə tanış ola bilərlər. Sərgi geniş oxucu kütləsi üçün nəzərdə tutulmuşdur və istənilən yaş kateqoriyasında, istənilən peşə kateqoriyasında hər kəs yaxınlaşıb maraqlana bilər. Ən son kitablarımız isə, oxucuların daha çox maraqlandığı kitablar isə ən son daxil olan kitablardır. 2021-ci ildə nəşr olmuş Əzizə Cəfərzadə əsərləridir. Sərgilərin təşkil olunmasında əsas məqsəd alimlərin, görkəmli yazıçıların, şairlərin yaradıcılığının unudulmaması ilə yanaşı cəmiyyətdə mütaliəyə, kitaba və kitabxanalara olan marağın artırılmasıdır. Sərgi yanvarın 15-nə kimi davam edəcək.